xanım, bir neçə gündür ki, ölkənin əsas müzakirə mövzusu olan Mehman Hüseynov məsələsidir. Artıq, belə deyək, məsələ tam olaraq hal-hazırda belə görünür ki, həll olunub və təyin olmuş vaxtda, yəni martın 2-sində o azadlığa çıxacaq. Buna görə də ölkədə müəyyən icazəsiz aksiyalar, icazəli mitinglər və aclıq aksiyaları oldu. Yəni, belə deyək, son günlər ölkənin ictimai-siyasi vəziyyəti bir qədər qarışıq oldu, gərginlik oldu. Siz bir qeydi sədri olaraq bu məsələləri necə müşahidə etdiniz və fikirləriniz necədir? Mən çox təəssüflə demək istəyirəm ki, qeydi sədrləri, yəni, heç nəyə, demək çox şeyə deyək də, objektiv yanaşmırlar. Belə ki, məsələn, bir gəncin söhbət müxalifətdən, iqtidardan getmir söhbət. Mən burada bir qeydə sədri kimi yox, bir ana kimi deyirəm bu sözü. Heç bir evlada, yəni, nahaq həbs arzulamıram, yəni, şəhər böhtan arzulamıram. Doğrudan da qanun vəzifədə boşluqlar olmasaydı, Abdalov cinayət məsuliyyətinə cəlb olunmalı idi. Çünki o kimi hansısa bir gəncin taleyi ilə oynayırdı, böhtan atmaqla. Yəni, o, birbaşa böhtan xarakterli bir ifadə vermişdi və Mehmanın ikinci dəfə şərlənərək daha da, necə deyim, həbsdə qalmağına nail olacaqdı. Mən çox təəssüf eləyirəm buna, amma sevindirici haldır ki, bugün yəni, qalib gəldi, haqq qalib gəldi, belə deyək, haqq qalib gəldi. Mehman, hamımıza gün kimi aydındır ki, Mehman şərlənərək həbs olunmuşdu. Mehman əslinə qalsa, çox gözəl bir yoldaydı. Onu gərək əksinə hökumətimiz dəstəkləyərdi. Çünki o rüşvətxorların, o məmurların, hansı ki şəhidlərin, necə deyərlər, kasıbların, pensiyaları, uşaq pullarını yiyib, özlərinə imarətlər tikiblər. Bunu işıqlandırırdı. Əslinə bir millət olaraq, bir, necə deyim, bir vəzifəli şəxslər də gərək dürüstlər, belə deyək, varsa, dürüstlər Mehmana dayaq çıxmalı idi. Bu məsələnin fonunda müəyyən gərginlikləri oldu istər efirdə, istər sosial şəbəkədə və tanınmış aparıcı Mirx Şahin də öz verilişində müəyyən fikirlər səsləndirdi və bizim əldə etdiyimiz məlumata görə sizin oğlunuz Mirx Şahinin siyasi proseslərə verdiyi şərhə sizin oğlunuz da sosial şəbəkədə kəskin və yaxud da bilmirəm nə dərəcədə kəskin olub, rəy bildirib və buna görə sizin oğlunuzu həbs etmişlər. Bu barədə nə deyə bilərsiniz? Bu elə bir gülməli vəziyyətdir ki, həqiqətən də mən ağlamalı deyirlər, gülməlidir. Nəyə görə gülməlidir? Çünki əvvəla Mirx Şahin tanınmış aparıcıydı vaxtı ilə. İnsanların, milyonların hörmətini qazanmış, doğrudan da qazanmış. Mənim də çox sevdiyim bir aparıcıydı. Yəni, öz mövqeyi vardı, öz indiki kanalının adı kimi real fikri var idi. Təsvirə olsun ki, o Mirx Şahindən təkcə adı qalıb, heç nəyə qalmayıb. O ki, qaldı, Mirx Şahin hamını söhür, Mirx Şahin hamını təhqir eləyir, bunu hamımız bilirik, mən ona böhtan atmıram. Bunu hamımız bilirik, yəni ki, sosial şəbəkələrdən Allah şükür milyonlar istifadə eləyir və hamı hər şeyi görür. Amma o ki, qaldı ki, mənim oğlum heç vaxt, ümumiyyətlə, söhürsəyən uşaq deyil, yəni oğlumdur deyə demirəm. Yenə məni desəklər, hə, mən hansısa bir şeyə reaksiya vermişəm, mən etiraf edirəm bunu və gülmə işarəsi də qoymuşam. Oğlum hansısa bir, yəni belə post paylaşmayıb, hansısa bir rəy yazmayıb, sadəcə olaraq kimsə nəsə paylaşıb, ona deyəsəm, gülmə işarəsi qoymuşdur. İş burasındadır ki, nəyə görə deyirəm gülməlidir? Bizim qanun var, qanunvericiliyimiz var da, güyər ki. Bu qanunvericiliyə əsasən polis gələndə əvvəla polis kimi özünü təqdim eləməlidir, axtarış ən azından hansısa bir sənət gətirməlidir bununla bağlı. Gəlib oğlumu yuxudan durquzum, əvvəlcə o uşağımın dostu yox deyirlər, üç nəfər uşaq, cavan uşaq gəlib. Sonra deyir, filan kəs Rusalat oğlanı döyüb. Yəni, allada, necə deyim, belə oğrayıb apardılar oğlumu bölməyə. Təbii ki, mən də getdim. Orada məlum oldu ki, oğlum güvəc mişarını söhüb və s. Yəni, buna görə gətiriblər. Mən bir qeyti sədri kimi uzun illərdir, 20 ildən çoxdur, mən insanların hüquqlarını məhkəmələrdə müdafiə edirəm. Yəni, nümayəndəlik bağlanana qədər, yəni nümayəndələr, səlahətlər alana qədər, mən demək olar ki, insanların hüququ müdafiə eləmişəm. Yəni, mən ən azından az çox hüquqdan başım çıxır. Ona görə mən orada uşaqlara, polislərə dedim ki, oğlum, bax, bizi alıb gətirmişsiniz. Bu dəqiqə Facebookun başında heç kim yoxdur. İnternetimiz var, Facebook var. Açın, baxın, girin profilinə. Harada nə yazıbsa... Bəs sizə nə dedilər bölmədə? Heç nə, inanırsınız, mən onu demək istəyirəm. Bəs necə ağzını sərbəst buraxdılar? Bax,
Təsəvvür edin ki, nə ərz aldılar, nə izahat aldılar, nə iltizam aldılar, nə şikayət ərzəsi var ortada, heç nə yox idi, heç nə. Sadəcə olaraq dedilər ki, belə bir şey var, dedilər. Mən də getdim, gəldim, ən axırda dedilər ki, axşam gələcək. Baxdım, məni alladılar, WhatsApp-la yazışıdıq onlarla, polis uşaqlarla. Orada Ruslan var idi, Ruslan familiyası Əsədov. Deməli, o götürürdü. İfadə zaten götürməyib, iş burasındadır ki, izahat yox, ifadə yox, şikayət ərzəsi yox. Bunlar niyə bizi uşağı çağırmışlar ola, niyə saxladılar bilmirəm. Gün ərzində də gecəni mən canlı yayım eləmişdim, sonra post paylaşmışdım oğlumun tutulmağına bağlı. Gecəni mən səhərə qədər oturdum polis bölməsinin qışda qabağında, yəni qarşısında, pləkənlərin üstündə. Polislər məni içəri, öncə almışdılar. Sonra dedim, hansı polis bölməsi? 12-ci polis, sabınçı 12-ci polis bölməsi. Nəysə, səhər açıldı, təbii ki, mən səhəri orada açdım. Çox pis vəziyyətdə. Sonra rəis gəldi, mən rəislə görüşmək istədim, təbii ki, bıraxmadılar. Sonra rəis dedi ki, o xanıma deyin ki, mənlik deyil, baxın, bir məsuliyyətli, yəni necə deyim, polis rəisi, yəni o boyda məsuliyyət daşıyır. O boyda rayonun, daha doğrusu qəsəbənin polis rəisi deyir ki, mənlik deyil, mən yuxarıdan cavab gözləyirəm, o yuxarı haradı bilmirəm. Çünki o sözü bizə qapıda növbəçi sizə demişdi, yuxarıdan cavab gözləyirəm. Sonra təhqiqatçı dedi, sonra müstəntib dedi, belə-belə-belə-belə gəldi, rəis mavini də dedi, rəis dedi, yəndən sonra da mən əlimi üzdüm. Sonra mən də dedim ki, Müşahinə demirsiniz söyməyə, Müşahinə mən bax, bir də söyürəm burada, tutun da mən, niyə tutmursunuz? Saxın, burada cinayət tərkibi yoxdur və polisə də cinayətkar gətirilməlidir. Nəysə, uzun haqq hesabdan sonra mən dedim ki, mənim oğlum əgər bir sutka orada qalsa, mən sizi verəcəm Avropa Məhkəməsində və küllü miqdarda sizdən maddi tələb eləyəcəm. Yəni, biraz belə, əlacım və hər şeydən kəsilib, aç, sus, uşaq orada, mən burada qalmışıq, çox pis vəziyyətdə və əgər mən indi bu dəqiqə biraz agresiv danışıramsa, biraz əgər, necə deyim, həddimi aşıramsa, belə deyə hamdan üzr istəyirəm, çünki o şeyləri, o yaşadığım şeyləri təzdən xatırladım və çox pisimə gəlib. Və həmin günün mən onlara deyəndə ki, bir sutka saxlasanız belə-belə addım atacaq, həmin gün axşam üstü bıraxdılar, gəldi. Yəni, çox şükür, yenə də burada da mehmanın işi kimi həqiqət, haqq öz yerini tapdı. Mən digər siyasi məhbuslara da azadlıq arzulayıram. Digər tək siyasi məhbuslar deyil, mən bayaq qeyd elədiyim kimi, qeyd sədri kimi uzun illərdir məhkəmələrə çıxırıq. Burada cinayət işi də var, mülki iş də var, dalaşma da var, nə bilim, boşanma da var və s. Vələxirə. O qədər haqqı tapdalanan müxtəlif insanlar görmüşük ki, mən arzulayıram ki, qoy insanların haqqı tapdalanmasın.